Bir müddətdir ki, yeni ov mövsümü başlayıb. Elə bu mövsümdə ovçuların bir sıra xəstəliklərə yoluxma, hətta xəstəlikləri yayma riski böyükdür. Bəs ovçular necə bu cür təhlükələrin qarşısını almaq üçün ov heyvanları və quşları ovlayan zaman hər hansı bir gigiyenik qaydalara riayət edirlərmi? Sualın cavabı sıradakı sujetdə. Spesifik dadı ilə seçilən ov heyvanları və quşların əti hər zaman keyfiyyətli qida növü kimi qiymətləndirilib. Mövsüm vaxtı ovlanmasına icazə verilən heyvanların ovlanması zamanı baytarlıq sanitariya qaydalarına riayət olunmalıdır. Monitoring zamanı bildirirlər ovçulara ki, məsələn, heyvanların xəstə filan rayonda, filan ərazidə heyvanlarda bəzi xəstəliklər var və oranı bağlayırlar. Ovlanan heyvanlar arasında rast gəlinən zoonoz, eləcə də müxtəlif həşərat sancmaları səbəbindən baş verən xəstəliklər insan sağlamlığı üçün təhlükədir. Bu səbəbdən də heyvanlarında mövcud olan infeksiyalardan qorunmalıdır. Ovlanmamışdan əvvəl hallarında qeyri-adi hallar müşahidə olunan və yaxud xəstə olduğuna şübhə edilən heyvanların və quşların əti istehlak edilməməlidir. Ovçular tərəfindən ov heyvanları ovlandıqdan sonra onların qanı dərhal axıdılmalı, içalat və daxili orqanları çıxarılmalıdır. Beləliklə, heyvan o cümlədən də quşların ovlanması üçün ayrılan ov yerlərində ekoloji və sanitar gigiyenik qaydalara riayət edilməklə həyata keçirilməlidir. Heyvanların soyuq olmadığı dövrdə tədarük olunan ov heyvanının əti isə dərhal soyudulmalıdır. Ov heyvanları və quşlara təmas etdikdən sonra əllər dərhal sabunla yuyulmalı, spirt tərkibli məhlullarla dezinfeksiya edilməlidir. Eyni zamanda ov proses zamanı istifadə olunan alət avadanlıqlar, kəsim lövhəsi, balta, bıçaq, mişar kimi avadanlıqlar da dezinfeksiya olunmalıdır. Qeyd edək ki, xəstəliklərin qarşısını almaq məqsədindən tədarük olunan ov heyvanının əti və ət məhsulları baytar həkiminin baxışından keçirilməli, baytarlıq sanitariya ekspertizasına cəlb olunmalıdır. Şəfəq Abbas, Müşahibə Hidayət qızı, Nadir Cəlilov, Bəkir Əşimov, Space Xəbər.